Onlar uzun illərdir ki, qorxu içində yaşayırlar. Yaşadıkları binanın tavanının başlarına uçması onların gecə-gündüz təlaş içində saxlayır. Onların bu vəziyyətdə yaşamasını ATV Xəbər dəfələrlə işıqlandırıb, amma bugün aldıqları xəbər onların həyatını dəyişdi. Bu şad xəbəri də elə bizimlə bölüşdülər. Daha ətraflı növbəti sujetimizdən biləcəksiniz. Bu görüntülər Suraxanlı rayonu Xanlar Ələkbərov küçəsində yerləşən 72 saylı binadandır. Uzun illərdir bina qəzalı olduğundan ailələr qorxu içində yaşayırdılar. Bir əsrdən artıq yaşı olan bu bina sözün əsl mənasında orada yaşayan sakinlərin kabusuna çevrilmişdi. ATV telekanalı olaraq bu problemi dəfələrlə işıqlandırdıq və binanın təhlükəli vəziyyətini gündəmə gətirdik. Dövlətin məsələyə müdaxiləsi nəticəsində artıq problem öz həllini tapıb. Neçə illərdə bu binada biz çox əziyyətlər çəkirdik. Hər uçma təhlükəsi vardı, ölüm təhlükəsindən bizi qurtardı. Bugün biz köçmə pulunu aldıq, inşallah bir günə, iki günə təzə mənzillərə köçürük. Prezidentimizin sayəsində çox sağ olsun. Pul verildi ki, bizə köç pulu, hər bir beşimiz hazırdır inşallah. Allahın izniyle bugün və sabaha biz köç edəcək yeni mənzillərlə. Bunun sayəsində dövlət başçısına dərin təşəkkürümüzü bildirir ki, bizi bu çətin vəziyyətdə diqqətə aldılar. Qəzalı binada köç başlayıb. Bina sakinləri dövlət başçısının tapşırığı ilə yeni binalara köçürürlər. Artıq onlara köçülmə pulları da verildi. Zəhmət olmasın, sayın burada xahiş edirəm. Sağ olsun dövlət başçımız ki, bizi nəzərə aldı, bizi təzə evlə təmir elədi. Yığılıb gedirik təzə evlərə. Allah prezidentimizin canını sağ eləsin. 12 ailə yaxın günlərdə Midanın Hövsandakı yaşayış kompleksinə köçürüləcək və bütün bu mənzillər hamısı tam təmirli şəraitdə onlara təhvil verilir. Mənzillər demək olar ki, işıq, qaz, su, mətbəx avadanlıqları ilə təmin olunub. Bu da həmin sakinlərə dövlət başçısının növbəti bir hədiyyəsidir. Bəli, bugün bütün dünyada olduğu kimi ölkəmizdə də COVID-19 xəstəliyi ilə mübarizə getdiyi bir dövrdür. Buna rəğmən bu cür vətəndaşların mənzil məişət şəraitlərini yaxşılaşdırılması istiqamətində atılan addımlar dövlət başçısının vətəndaşlara olan qayğısının bariz bir göstəricisidir. Zümrüd Tahirqızı, Teymur Hüseynov, ATV Xəbər.